Salam, hər vaxtınız xeyir olsun, dəyərli müştərilərimiz. Bu gün Xırdalan şəhərində 7 saylı məktəbin düz yanında, avtobus dayanacağı binanın düz yanında belə bir iki otaqlı mənzil çəkib sizə təqdim edirəm. Mənzilin giriş qapısıdır. Bu hol hissəsidir, görürsüz. Mənzilimiz orijinal iki otaqlı mənzildir. Uzun müddətli ailəli şəxslərə kirayə verilir. Bu ev oldu sanitar qovşağı. Burada yerləşir evimizin yataq otağı. Görürsüz. Taxtı, termosu, isitmə sistemi kombi sistemidir. Qazı, suyu, işığı daimidir. Bura oldu evimizin mətbəxi. Soyuducusudur, mətbəx mebelidir, paltar yuyanıdır, qazı da, aspiratordur, hər bir şeyi var. Stol, stul da balaca da olsa var. Burada evin qonaq otağıdır. Belə bir qonaq otağımız var. Stol, stulu, divanı, isitmə sistemi kombi sistemidir. Deməli 350 manata kirayə verilir aylığı. Orijinal iki otaqdır. Deməli 6 mərtəbəli tam yaşayışlı qazlı binanın 3-cü mərtəbəsində yerləşir. 7 nömrəli məktəbin düz yanı. Kirayə haqqı 350 manat. Bugünlük bu qədər.